Zeytun bağları yağı, təbiətimizin sovqatı. Uşaq vaxtı yediyimiz hər şey daha dadlı idi. Meyvəsindən tutmuş tərəvəzinə kimi, hər bir qidanın gözəl dadı və qoxusu vardı. İndi heç bir qidadan nə o dadı, nə də qoxunu ala bilirik. Təkcə qreçkadan başqa. Qreçka adıyla tanıdığımız qarabaşaq bitkisi genetik dəyişikliklərə məruz qalmadığından bugün də öz dadı və qoxusunu qoruya bilib. Buna görə də hazırda dünyanın bir çox tanınmış sanatoriyalarında qarabaşaq qida rasionuna daxil edilir. Bu da səbəbsiz deyil. Mütəxəssislərin fikrincə, qarabaşağın insan orqanizmi üçün saysız-hesabsız faydaları var. Sadəcə onu düzgün bişirib yemək lazımdır. Bəs bu bitkinin doğru istifadə qaydası və faydaları nələrdir? Bir Bax kanalındasınız, dəyərli izləyicilər. Aşağıda yerləşən bəyən düyməsinə basın ki, video YouTube-da daha çox insanın qarşısına çıxsın. Qarabaşağın tərkibi fosfor, dəmir, kalsium, maqneziyum kimi mikroelementlərlə, A, Y və B qrup vitaminlərlə zəngindir. Hətta tərkibində böyük miqdarda zülal olduğundan qarabaşağı ətlə müqayisə etmək olar. Bu qiymətli məhsul ən faydalı yarma sayılır. Yaşıl qarabaşaq daha faydalı sayılır. Qəhvəyə qarabaşaq emal olunmuş məhsuldur ki, onun tərkibində faydalı maddələr yaşılla müqayisədə daha azdır. Cücərdilmiş yaşıl qarabaşaq bütün dünyada superfood, yəni ən sağlam və faydalı məhsullardan biri sayılır. Xarici ölkələrdə, supermarketlərdə hətta hazır cücərdilmiş qarabaşaq satılır. Cücərdilmiş qarabaşağın tərkibində faydalı maddələr adi qarabaşaqla müqayisədə qat-qat daha çoxdur. Bu səbəbdən cücərdilmiş qarabaşaq əsl təbii dərman sayıla bilər. Gəlin cücərdilmiş qarabaşağın faydaları ilə tanış olaq. Orqanizmi cavanlaşdırır, xroniki xəstəliklərin riskini azaldır, immun sistemini möhkəmləndirir, gümrahlıq və enerji verir. Orqanizmi ziyanlı maddələrdən təmizləyir. Qarabaşağın tərkibi selluloz ilə zəngin olduğundan mədə bağırsaq xəstəliklərinin müalicəsində çox xeyirlidir. Müntəzəm olaraq qarabaşaqdan istifadə etməklə orqanizmdə olan şlakları və digər zərərli maddələri xaric etmək mümkündür. Bu bitki arıqlamağa kömək edir, əzələləri möhkəmləndirir, orqanizmi fiziki yükləmələrə qarşı daha davamlı edir. Bu səbəbdən cücərdilmiş qarabaşaq tez-tez idmançıların qidalanmasına daxil edilir. Xolesterini salır, damarları təmizləyir. Bu dəyərli qida məhsulu qanda şəkərin miqdarını sabitləşdirir. Buna görə də diabet xəstələrinə qarabaşaqdan istifadə etmək çox faydalıdır. Təzyiqi tənzimləyir, damarlarda trombların əmələ gəlməsi riskini azaldır, damarların divarını möhkəmləndirir. Həmçinin yüksək qan təzyiqindən şikayətlənənlər üçün qarabaşaq olduqca faydalıdır. Fol turşusu, dəmir və mis sayəsində qanın tərkibini yaxşılaşdırır. Qan azlığı zamanı çox faydalıdır. Hamilə və uşaq əmizdirən qadınlar üçün zəngin tərkibə malikdir. Dəri, saç və dırnaqların vəziyyətini yaxşılaşdırır, potensiyanı artırır, prostat vəzi xəstəliklərinin qarşısını alır. Yod çatışmazlığı ilə bağlı olan zob xəstəlikləri zamanı isə bu bitki çox faydalı hesab edilir, güclü xərçəng əleyhinə təsirə malikdir. Qarabaşaqdan xalq təbabətində də geniş istifadə olunur. Boğaz ağrısı zamanı qarabaşağı quru halda tavada qızdırmaq və ya parçaya qoyub boğaz və boyun nahiyəsinə qoymaqla ağrını yüngülləşdirmək olar. Uşaq bişməcə olanda qarabaşağı un kimi üyüdüb həmin yerə səpməklə körpənin rahatlığını təmin etmək mümkündür. İndi də gələk cücərdilmiş qarabaşağın hazırlanmasına. Bunun üçün yaşıl qarabaşaq yaxşıca yuyulub təmizlənir. Səməni kimi cücərdilir. Cücərtilərin uzunluğu bir neçə millimetr olanda artıq müalicəvi məhsulumuz hazırdır. Bu zaman qarabaşağı yenidən yaxşı yuyun, qurudun və salatlara, sıyıqlara, müxtəlif yeməklərə əlavə edib və ya kəsmik, yoğurt, qatıqla qarışdırıb yiyə bilərsiniz.
Hazır cücərdilmiş qarabaşağı 3 gündən çox olmayaraq soyducuda saxlayın. Sonra yeni porsiya hazırlayın. Gün ərzində 2-3 xörək qaşığı cücərdilmiş qarabaşaq yemək faydalı hesab edilir. Amma son araşdırmalara görə həkimlər qarabaşağın istifadəsində əks göstərişlərin olduğunu da bildirir. Rusiya saytlarında dərc edilən məqalədə göstərilir ki, qarabaşaq həddindən artıq yeyilirsə sağlamlıq üçün təhlükə yaradır. Bu qidadan sui istifadə bəzi sağlamlıq problemlərini təhdid edir. Qarabaşağın tərkibində çox miqdarda nişasta və zülal var. Bu da allergiyanın, habelə mədə bağırsaq xəstəliklərinin inkişafına səbəb ola bilir. Bu baxımdan həzm problemi yaşayan insanlar bu məhsuldan imtina etsə, daha yaxşı olar. Və sonda ən əsası qarabaşağı düzgün bişirmək vacibdir. Onu dərhal qaynatmaq deyil, üzərinə qaynar su töküb bir gecə isladıb sonra bişirmək lazımdır. Bu vəziyyətdə qarabaşaq yarmasında olan zərərli maddələr yox olacaq. Belə dostlar, bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.